Salam benim kanalımın izleyicileri, intellektual təbəqə. Düzdür, mənim kanalı o balıqçılıq məqsədi ilə yaranmış, adından da görülür ki, Azərbaycanda idman balıqçılığı. No, 1338 dənə videosu olan insan kimi söyləyə bilərəm ki, artıq cəmiyyətin nə istədiyin mən anlamışam. Məsələn, zərərli vərdişlərdən danışanda, siqareti tərcih etməkdən danışanda daha kiçik auditoriya olur. Və yaxud da ki, iqtisadiyyatdan danışanda, yəni vacib deyil ki, Einstein olasan, vacib deyil ki, başına gəlib başmaqçı olasan. Biz insanlar Homo sapiens ona görə sağ qalmışıq ki, təcrübələrimizi bir-biri ilə paylaşmışıq. Və burada yaxşı insan olmağı əsas yerlərdən birini tutub. Çünki düşün, hər hansı bir pis hesab elədiyin cəmiyyətə əks olan insana, mənfur insana deyərsənmi, dağın dalında qurt var, deməzsən. Yəni, bizim sağ qalmağımıza səbəblərdən biri də odur ki, biz təcrübələrimizi paylaşmışıq, Homo sapiens. Və indi insanlar elə templə yaşayır ki, əziyyət çəkim, zəhmət çəkim, sonra kayf, keyf, sonra kayf, keyf. Bəlkə biraz düşünəsən, bəlkə poz qazan almayasan, bəlkə siqaret çəkməyəsən. Yəni, bu temada düşünməyə heç kimi vadar eləyə bilmərsən. Necə ki, o Snickers'in vaxtı ikən reklamların metro qatarlarında yazırdılar ki, daxilində olan vəhşini çölə burax. İndiyə kimi yüzilliklərdir ki, dinlər insanlara nazil olandan insanı insan olmağa, vəhşiliyi kənara qoymağa dəvət edirdilər. İndi yenidən o poçvada, o zəminə toxunurlar ki, daxilindəki vəhşini qırağa burax. Yəni, Snickers'in reklamından söhbət gedir. Hələ bütün şeylə susuzluğa dözməyə, filənləmə, bəsmək. Əksində isə həyat elə deyil. Bütün bir tikə çörək pulu qazanan insanlar bilir ki, zəhmətə, əziyyətə dözməlisən. Dözümlü sayəsində nəyəsə nail ola bilərsən və adama